Özümüz dəyərli izləyicilərimiz, anadan gəlmə hidronefroz xəstəliyidir. Suallarınız varsa, ümumiyyətlə bütün nevroloji, uşaqlarda nevroloji xəstəliklər əlaqədar olaraq həkim at xətiş Instagram səhifəmiz aktivdir, proqramımız canlı yayımlanır. Yaza bilərsiniz, həkim mütəxəssisimiz suallarınızı cavablandıracaqdır. Beləliklə, qonağımız Ankara Universitetində tibb fakültəsini bitirmiş, ondan sonra Ankara Universitetində urologiya üzrə uzmanlıq təhsili almış, hal-hazırda HP Güvən Klinikasında fəaliyyət göstərən uşaq urologiyası uzmanı doktor Pərviz Hacıyevdir. Pərviz doktor, xoş gəldi sizi. Xoş gəldi. Necəsiniz? Yaxşıyam, sizindəsiniz. Təşəkkür edirik, Pərviz doktor. Dəyərli vaxtınızı ayırıb gəldiyiniz üçün təşəkkür edirik. Çox sağ olun və çox aktual bir mövzuda tamaşaçılarımızı bilgiləndirməyinizi istəyirik. Amma ilk əvvəl mən istəyirəm izləyicilərimiz sizinlə daha yaxından tanış olsunlar. Sizi sosial şəbəkələrdən, klinikadan əlbəttə ki, tanıyanlar çoxdur. Həmçində bir məsələyə görə mən daha da maraqlı gəlir. Bu uzmanlıq təhsilini bitirdikdən sonra bir də bu yan dal təhsili var. Yəni, istəyərdim o haqda bir məlumat verərdin. Siz özünüz təvazökarlıqdan uzaq olsa da, yəni demək istəmirsiniz, mən istəyərdim tamaşaçılarımıza bildirəsiniz ki, yəni, məhz ilk uzman uroloq kimi bu yan dal təhsilini siz bitirmişsiniz ölkəmizdə. Yəni, bu haqda istəyərdim bir məlumat verərdiniz. Dəvətiniz üçün təşəkkür edirəm. Biz təşəkkür edirik. Elədir, yəni, urologiya uzmanlıq təhsilindən sonra uşaq urologiyası üzrə əlavə bir üst ixtisas deyilən yandal təhsilini almışam. O, bir 3 illik təhsildir. Sadəcə uşaq urologiyası ilə məşğul olduğum üçün ancaq bu sahədə ilgili təhsilimi davam etdirməyə qərar vermişdim və 3 illik bir təhsildi bitirmişəm. Nə gözəl və yaxşı ki, təşəkkür edirik ki, yəni bizim ölkəmizə qayıtmışsınız, bizim insanlarımız üçün fəaliyyət göstərirsiniz. Bu həqiqətən çox qürur vericidir. Və Ankara Universitetində həm tibb fakültəsində, həmçində qeyd elədiyiniz kimi uzmanlıq təhsilini həmçində orada almışsınız. Biz əsas, bundan sonra istəyirəm əsas mövzumuza keçək. Canlı yayımda bizim həkim at xətiş Instagram səhifəmizə suallarımız da gəldikcə, onları da səsləndirəcəm bütün nevroloji xəstəliklərlə bağlı. Amma ilk əvvəl istəyirəm hidronefroz haqqında. Məlumat verərdiniz ki, ümumiyyətlə, hidronefroz nə deməkdir? Bu anadan gəlmə hidronefroz. Hidronefroz böyrək ləyən sisteminin genişləməsinə verdiyimiz bir addır. Anadan gəlmə hidronefrozda hamiləlik dövründə ana bətnindəki uşaqların böyrəklərində görülən hidronefrozdadır. Biz anadan gəlmə hidronefroz deyirik. Bu səbəblə böyrəklərdə görülən hidronefrozdan bir qədər fərqlənir bu anadan gəlmə hidronefroz. Ondan yanaşmamız da biraz daha fərqlidir. Son zamanlarda ultrasəs müayinənin yayğın istifadə olması ilə, xüsusilə hamilə qadınlarda, hidronefrozun görülmə sıxlığı da artmış oldu beləcə. Demək olar ki, 500 hamilə qadınların birində bu anadan gəlmə hidronefroz görülə bilir. Yəni ki, hamilə qadın uşağında 500 hamiləyin birində hidronefroz görülə bilir. Yəni, ultrasəs müayinəsində belə deyirlər xanımlara ki, böyrək kəsacıq ləyən sistemi genişlənmişdir. Bəli, uşağın böyrək ləyən sistemi genişləndirilmişdir. Yaxşı haldır ki, bu hidronefrozun əksər halı heç bir zərər vermədən və orta və ya yüngül vəziyyətdə olub, uşaq doğduqdan sonra öz-özünə böyrəyə zərər vermədən keçən bir hidronefrozdur. Yəni, bizə də suallarda çox yazırlar xanımlarımız ki, bəs ultrasəs müayinəsində dediyiniz kimi hidronefroz diaqnozu qoyulub, amma qeyd elədiyiniz kimi hər zaman müalicə olunmamalıdır. Yəni, öz-özünə keçib gedə bilir. Bəli. Anadan doğulduqdan sonra, yoxsa artıq ultrasəs müayinəsində? Ultrasəs müayinə altında əgər hidronefroz deyilibsə və biz müşahidə altında saxlayırıq həmin doğuma qədər. Doğduqdan sonra hidronefrozun ciddiyyətinə görə uşaq dünyaya gəldikdən sonra ona təkrar bir ultrasəs müayinə ilə böyrəkdəki genişləmə dərəcəsinə baxırıq. Bu dərəcələndirilməsinə, hidronefrozun dərəcəsinə görə biz beynəlxalq qəbul edilən standartlara görə bir dərəcələndirmə veririk və bu dərəcələndirmə uyğun olaraq da uşağı müşahidə altında saxlayırıq. Bəzi hallarda hidronefroz ciddidirsə və böyrəyə zərər vermə ehtimalı varsa, bir sonraki diagnostik prosedur olaraq keçirik. Bu halda da bu hidronefroza səbəb olan ciddi bir problem varmı, onu araşdırırıq. Varsa da onu ortaya qoyub, diagnozunu ortaya qoyub, müalicəsinə keçirik. Yəni, hidronefroza əsas hansı xəstəliklər səbəb ola bilir? Bəyək dediyim kimi, əsas əksər halda hidronefroz keçicidir və heç bir xəstəliyə, heç bir fəsadə səbəb olmur. Lakin bu hidronefrozların, problemə səbəb olan hidronefrozların, bunlar da hidronefrozların 20%-ni təşkil edir ki, ən sıxı sidik axarında bir darlıq əmələ gəlir. Yəni, böyrək ləyən sisteminin çıxışında bir darlıq olur və böyrək ləyən sistemi genişlənir. Bu genişləmədə böyrəkdə təzyiqə və böyrəyin zərər görülməsinə gətirib çıxarda bilər.
uşaq doğulduqdan sonra, uşaq dünyaya gəldikdən sonra UZİ ilə baxırıq. Bu hidronefrozun dərəcəsi artır mı, artmır mı? Əgər artırsa və darlıqdan şübhələniriksə, bir sonraki prosedura ilə, yəni ki, sintigrafiya çəkilik, dinamik sintigrafiya ilə bu darlıq var mı, yox mu? Darlıq artır mı, artmır mı? Ona baxırıq. Əgər darlıq varsa və böyrəyə zərər veribsə, funksiyasına mənfi təsir göstərirsə, o halda əməliyyat ilə o darlığı o aradan qaldırırıq. Və uşaq hidronefrozdan qurtulmuş olur. Aha, cərrahi müalicə, bu artıq göstəriş deməkdir. Bəli. Bu artıq cərrahi müalicələrindən qaldırsın. Necə aparılır bu cərrahi müalicəsi? Mexanizm nədən ibarətdir? Cərrahi müalicəsi, əgər cərrahi qərar verdiysək, kiçik yan kəsilərlə, 3-4 cm kəsilərlə o darlıq hissə aradan qaldırılaraq sidik axarı təkrar sidik hissəsinə, böyrəyin dəyən sisteminə təkrar anastomoz edilir və darlıq problemi ortadan qaldırır. Yəni, mexanizm anastomoz, onu da biraz deyəlim, tamaşaçılarımıza daha sadə izah eləyərdiniz ki, necə götürürsünüz, necə birləşdirirsiniz, yəni darlıq necə aradan qaldırır? Bilirsiniz, bu əslində böyrək sistemi elə bir şeydir ki, böyrəyin çıxışında böyrək dəyən sistemi bir kasacıq kimidir. Huni şəklində gəlir. İndi görüntülərimizdə də var. Ha, bəli, orada görsəniz. Aha, görüntülər üzərində daha olar. Huni şəklində sidik axarı ilə böyrəkləyən sistemi birləşən yerində bir darlıq əmələ gəlir. Bu darlıq böyrəyin genişləməsinə səbəb olur. Bu böyrək genişlədikcə böyrəyin içindəki təzyiq artır və böyrək zərər görür bundan. Bizim biz bu səbəblə bu böyrək zərər görübmü, görməyibmi? Onu araşdırmaq üçün sintigrafiya çəkirik və böyrəyin zərər görmə ehtimalını ölçürük. Və görürüksə, əgər uşağın böyrəyi zərər görübsə və hidronefrozun dərəcəsi getdikcə artırsa, bu darlığı ortadan qaldırmaq üçün uşağın kiçik bir kəsi ilə o dar hissə çıxardılaraq sidik axarı təkrar böyrəyin çıxış sisteminə tikilir. Böyrəklə aradan qalxır problemlər. Mən istəyirəm bir daha tamaşaçılarımı çox xatırladım ki, əgər suallarınız varsa, həm uşaqlardan anadan gəlmə hidronefrozla bağlı, kriptarxizm, hipospadiyasla bağlı həkim @xatiş Instagram səhifəmizə yaza bilərsiniz suallarınızı. Qonağımız HB Güvən Klinikasında hal-hazırda fəaliyyət göstərir. Ankara Universitetində tibb fakültəsini bitirmiş, həmçinin Ankara Universitetində urologiya üzrə uzmanlıq təhsilini tamamlamış uşaq urologiyası uzmanı doktor Pərviz Hacıyevdir. Doktor, bayaq toxundunuz biraz da mövzuya, qismən də olsa. Bəs sidik axarı refluksu məsələsi, yəni bunu istəyərdim izah eləyərdiniz, necə aradan qaldırırsınız? Bu hidronefroza səbəb olan xəstəliklərdən bir dənəsi də bu sidik axarı refluksudur. Sidik axarı refluksu sidik hissəsindən sidiyin sidik axarı vasitəsilə sidik axarına və böyrəyə refluksu geri qaçmasına deyirik. Normalda istehsal olunan sidik axarı sidik hissəsi və sidik kanal vasitəsilə xaric olunur. Amma sidik axarı refluksu varsa uşaqlarda, bu sidik axarı refluksunda sidik hissəsindəki sidik böyrəklərə doğru geri qaçır. Bu niyə vacibdir? Sidik axarı refluksu uşaqların 1%-ində görülə bilər. Amma uşaq sidik yolları infeksiyası keçirirsə, bu infeksiya keçən uşaqların 30%-ində sidik axarı refluksu olduğunu bilirik. Və sidik hissəsinin içindəki bakteriyalar, əgər bu sidik axarı refluksu vasitəsilə gedib böyrəyə çatırsa və böyrəkdə böyrəyə yapışıb böyrəkdə infeksiyaya səbəb olursa, bu infeksiyalar təkrarlayaraq və refluks əgər iki tərəflidirsə, təkrarlaya-təkrarlaya böyrək çatışmasına gətirib çıxara bilər. Biz bilirik ki, uşaqlarda böyrək çatışmazlığın ən sıx səbəbi və qarşısı alına bilər bir səbəb olmasına baxmayaraq, ən sıx səbəbi sidik axarı refluksudur. Bu səbəblə bizim üçün bu halda da sidik axarı refluksu çox vacibdir. Diaqnozun erkən qoyulması, uşağın müalicə edilməsi və gərəkirsə cərrahi ilə o sidik axarı refluksunun ortadan qaldırması uşağın böyrəyini qurtara bilər. Bu səbəblə hidronefrozlu, anadan gəlmə hidronefrozlu uşaqlarda anadan gəlmə hidronefrozlu uşaqların bir səbəbi də refluksa bağlı hidronefroz ola bilər. Uşaq doğduqdan sonra bunu da araşdırırıq və əgər refluks varsa, refluksun dərəcəsinə görə müşahidə altında saxlayırıq. Bu sidik axarı refluksu öz-özünü düzələ bilmə ehtimalı olan bir xəstəlikdir. 5 yaşına qədər izləyə bilirik uşaqları. Göstəriş yoxdursa artıq. Bəli, o sidik axarı sistemini, sidik axarı və sidik hissəsinin birləşmə yerinin maturasiyası, böyüməsi ilə bərabər o refluks öz-özünü düzələ bilər. Bu 5 yaşına qədər düzəlmə ehtimalı olan bir xəstəlikdir. Lakin müşahidə altında saxladığımız xəstələrə biz bu düzəlmə ehtimalına qarşı bir qoruyucu antibiotik veririk.
və bu qoruyucu antibiotik müşahidəsi altında uşaq əgər sidik yolları infeksiyası keçirirsə və ya çəkilən böyrək sintigrafiyasında, yəni ki, böyrəyin ətli toxumasında yaralar əmələ gəlibsə infeksiyaya bağlı olaraq, onda daha çox aktiv müalicəyə keçirik və sidik axarı refluksuna yönəlik müalicələrimiz də həm Avropa və Amerika qaydalarına görə, Avropa Amerikadakı elmi göstəricilərə görə yanaşırıq biz də. Görüntümüzdə də var. Ha, burada da sidik axarı refluksunu görürük. Burada yüksək dərəcəli refluksu görürük. 5 yaşına qədər öz-özünə düzələ bilər deyirik. Dərəcəsi də azala bilər sidik axarı refluksun. Burada gördüyümüz bir uşağın sidik axarı refluksu görüntüsüdür. Birinci ayında refluks ciddi dərəcədə. Uşaq təqib müşahidə altında saxlanılır. Antibiotik profilaksiyası verilir. Və əgər uşaq infeksiya geçirmirsə, kontrol sistografiya ilə refluksun dərəcəsində baxılır. Burada 2 yaşında refluksun dərəcəsinin çox azaldığı görülür. Bu təqib sırasında əgər uşaq infeksiya geçirirsə və sidik yolları infeksiyasına gedirsə. Bəli, sidik yolları infeksiyası geçirirsə, yəni ki, o sidik hissəsindəki bakteriyalar gedir böyrəyə zərər vermə ehtimalına qarşı, biz artıq onu müalicəyə keçirik, aktiv müalicəyə, böyrəyi qorumaq məqsədilə. Bunu da 2 yolda edirik, ya qapalı yolda, hər hansı bir kəs aparılmadan, uşağın ölçüsünə və yaşına uyğun olaraq xüsusi seçilmiş ölçülü alətlər vasitəsilə sidik kanalına girilərək sidik axarın refluksu qarşısına alınır. Burada qapalı əməliyyatın sxematik görüntüsünü görürük. Sidik axarı refluksun qarşısını almaq üçün xüsusi bir jel maddədən istifadə edilir və refluksun qarşısına alınır. Yəni, mexanizm əslində bu qədər sadədir. Sxemada belə sadə görsənir, əlbəttə ki. Amma təəssüf ki, bəzi hallarda bu endoskopik müalicə yetərsiz qalır. Refluksun dərəcəsi yüksəkdirsə və sidik kisəsinin içində yerləşən sidik axarının miqdarı qısadırsa, məsafəsi qısadırsa, bu refluksun endoskopik müalicəsi çox fayda etmir. Bu səbəblə bəzi uşaqlarda refluks dərəcəsi yüksəkdirsə və ya qapalı əməliyyatdan sonra uşaq təkrar sidik yolları infeksiyası keçirirsə və refluks devam edirsə, onu da açıq əməliyyata keçirik. Açıq əməliyyatda biz bu refluks mexanizmasını, yəni ki, qapaq mexanizmasını özümüz düzəldərək refluksunu ortadan qaldırırıq. Artıq bir dəfəli, yəni təkrarlama ehtimalı olmadan. Bəli, artıq təkrarlama ehtimalı olmayan bir nəticə əldə edirik. Sonradan bu uşaqlar yenə də kontrol nəzarət altında? Əlbəttə, bu təkrar nəzarət altında saxlayırıq. Çünki sidik axarı reflükslü uşaqlarda eyni zamanda işəmə problemləri də ola bilər. Uşaq işəyəndə düzgün işəməməsinə bağlı olaraq işəmə pozğunluqları ola bilər. Buna işəmə disfunksiyası da deyirik, düzgün işəməməsindən bağlı olaraq. Bunu da müşahidə altında saxlayırıq, düzgün işəməyi öyrədirik, ailələrə xüsusi məsləhətlərimiz olur. Uşaq necə tualetə getməlidir, hansı saatlarda maya istifadəsi mövzusunda məsləhətlərimiz də olur. Bugün belə nəzarət altında saxlayırsınız. Doktor, ümumiyyətlə, yəni dediyiniz problemlərə də təbii ki, gətirib çıxarmamaq üçün sidik yolları, infeksiyaları uşaqlarda varsa, nələrə diqqət etmək lazımdır? Bilirsiniz, sidik yolları infeksiyası uşaqlarda üst tənəffüs yolu infeksiyasından sonra görülən ən sıx infeksiyasının səbəbidir. Yəni ki, əgər uşaqda bir yüksək temperatura varsa və bu açıqlanmayan bir temperatura, yəni qızdırması varsa və bu açıqlana bilmirilsə, yəni ki, boğazında bir infeksiya əlaməti yoxdursa, uşağın ishalı yoxdursa, bu sidik yolları infeksiyasına aid ola biləcəyini düşünürük. Bu səbəblə hər hansı bir şübhə halında, yəni ki, yüksək temperaturalı, yüksək qızdırmalı şübhə halında sadə bir sidik analizi verilməsi uşağın böyrəyini ciddi şəkildə qoruya biləcək bir sadə bir analizdir. Bu səbəbdə ailələrə məsləhətim odur ki, əgər uşaqda sidik yolları infeksiyası düşünülərsə, bu əlamətlər bundan ibarətdir ki, uşaqda qızdırma ola bilər, uşaq böyükdürsə, sidiyə gedəndə yanmadan bəhs edə bilər, sidiyə gedəndə çətinlik çəkə bilər, qasıq bölgəsində ağrı hiss edə bilər. Əgər uşaq kiçikdirsə və bu özünü ifadə edə bilmirsə, uşaqda bəslənmə problemi ola bilər, yenə qızdırma ilə bərabər. Uşağın böyümə, əgər xroniki bir sidik yolları infeksiyası geçirirsə, uşaqda böyümə problemi olur, inkişafdan geri qalır. Bunda da bir sidik yolları infeksiyasına şübhələnirik. Mütləq bir sidik analizi verilsinlər, yəni hər hansı bir şübhə halında. Çünki bir sidik analizi uşağın böyrəyini qurtara bilər. Yəni, diagnoza yol göstərici diyorlar və əgər sidik axarı refluksu varsa, ərkən diagnoz, ərkən müşahidə altında saxlamaq
uşağın böyrəklərinə çox müsbət təsir göstərəcəkdir. Və yaxud da valideyn bilmirsə, pediatra müraciət edirsə, ən azından pediatrlar mütləq uşaq urologiyası uzmanına yönləndirmədilər. Yəni, burada mütləqdir. Dediyiniz kimi ağırlaşmaların qarşısını almaq üçün. Doktor, digər bir məsələ əvvəldə də qeyd elədim ki, bu haqda da istəyərdim, məlumat verərdiniz. Kriptarxizm haqqında, sonra hipospadisi haqqında istəyirsə kriptarxizmdən başlayaq. Bu barədə nə qədər maarifləndirmək istəsək də biz yenə də yanlış bilgilər çoxdur. Kriptarxizmin hətta hormonal müalicəsi ilə bağlı, yəni özünüz yaxşı bilirsiniz. İstəyərdim kriptarxizm haqqında məlumat verərdiniz. İlk olaraq nə deməkdir istəyirsə başlayaq, sonra. Kriptarxizm, bildiyimiz kimi, xəyaların xəyalıqda olmamasına verilən addır. Əgər xəya yerində deyilsə, yəni ki, torbalarda deyilsə, buna enməmiş xəya və ya kriptorxizm deyirik. Bu, oğlan uşaqların 1%-ində görülür. O doğulan, yeni doğulan oğlan uşaqların 1%-ində görülə bilir. Bu səbəblə sıx bir rəqəmdir bu. Diaqnozu asanlıqla qoyula bilər. Müayinə ilə, əllə müayinə ilə xəyaların yerində olub olmadığını ailələrin özü, analar uşaqlarını kim izləyəndə ya da pampersini dəyişdirəndə asanlıqla müayinə edə bilərlər. Əgər şübhələri varsa, əgər xəya yerində deyilsə və ya hər hansı bir şübhə halında mütləq bir həkimə müraciət etsinlər, ya pediatra, ya urologa, uşaq urologuna və ya uşaq cərrahisinə. Həkim müayinəsi ilə bunu asanlıqda diaqnozu qoyması mümkündür. Enməmiş xəya varsa əgər uşaqda, biz bir müddət gözləyirik. Bu uşaqların enməmiş xəyalı uşaqların 6 ayına qədər xəyalar torbasına, yəni xəyalığa enə bilər. Bu səbəblə bir miqdar gözləyirik. Amma 6 aydan sonra, əgər xəyalar yerində enməyibsə artıq, onu cərrahi olaraq yerinə qoymayı məqsəd daşıyırıq. Əvvəllər hormonlardan istifadə olunurdu. Əvvəllər yaşı da çox ileriyə qədər gözlənilirdi. Yəni, indi də bizə suallar yazırlar ki, uşağın 5 yaşı var, gözləyirik. Yəni, əvvəllər elə edilirdi. İndi artıq o tətbiq edilmir. Çünki xəyanın yuxarıda qaldıqca xəyanın inkişafına mənfi təsir göstərir. Və malignizasiya məsələsi. Bəli, enməmiş xəyalar eyni zamanda uşaq böyüdükdə o xəyanın bəd xasili bir törəməyə çevrilə bilər. Əgər xəyalar iki tərəfdədirsə, əgər iki tərəfdə enməmiş xəya varsa, uşaqda sonsuzluq əmələ gələ bilər. Bu səbəblə bir yaşına qədər artıq xəyalar enməyibsə, cərrahi olaraq mütləq əməliyyatlar vasitəsilə endirilməlidir. Bunun üçün hormon müalicəsi yoxdur, bunun üçün gözlənilməməlidir. Sadəcə utangaç xəya denilən bir başqa bir məsələ var ki, o halda xəyalar əslində yerində olur, amma xəyanın ətrafını saran əzəllərin güclü refleksinə bağlı olaraq xəya hər müayinə edəndə xəya yuxarı qaçır. Bu refleksdir, yəni ki, xəyanın qoruma refleksidir. Biz buna utangaç xəya deyirik. Bu da müayinə ilə bir təcrübələ ki, müayinə ilə bunu ayırt edə bilər. Bu utangaç xəyadır mı, yoxsa enməmiş xəyadır mı? Utangaç xəyalar əməliyyata ehtiyac yoxdur. O, müşahidə altında saxlanılır. Çünki utangaç xəyaların da 3-də 1-i, yəni ki, 30%-a yaxın bir rəqəmi də enməmiş xəyaya çevrilə bilər. Bunun üçün ərgənliyə qədər, əgər utangaç xəya varsa, ərgənliyə qədər zaman-zaman müayinədən keçirilməlidir. Vaxtaşırı müayinə ilə xəyanın yerində olub-olmadığı həkim tərəfindən baxılmalıdır. Həmçinin daxildə nə qədər, neçə müddət qalmaq önəmlidir mi? Yəni, ərgənlik, yəni cinsi yetişkənlik? Düzdür, əslində elə də. Ailə onlar da soruşuruq. O utangaç xəyanın refleksi çox güclüdürsə, eyməmiş xəyə ilə qarışa bilər. Onun üçün xəyanın daha çox çöldə olmasını istəyirik. Yəni ki, əgər xəyə çox halda yuxarıdadırsa, yəni eyməmiş xəyədirsə, onu əməliyyatla yerinə endirmək lazımdır. Və ən əsasında dediyiniz kimi heç bir hormonal müalicə burada tətbiq olunmamalıdır. Yox, artıq istifadə olunmur, bəli. Bir yaşına qədər mütləq artıq əməliyyat olunmalıdır. Gözləmədə maksimum 6 ay mı siz dediniz? 6 aya qədər gözləyir. 6 aydan sonra xəyanın enmə ehtimalı yoxa yaxındır. Çünki enməsinin səbəbi, 6 aya qədər enməsinin səbəbi yeni doğulan uşaqlardakı 2-3 ayında olan bir hormonal yüksəlmədir. Biz mini puberta deyirik. Ondakı o yüksəlmə, hormonal yüksəlmə xəyanın enməsinə köməklik göstərir. Amma 6 aydan sonra artıq o hormonal artıq aşağı səviyyə inib, yəni ki, ergenliyə qədər o hormonal yüksəlməyəcək və o xəya yuxarıdadırsa onu biz özümüz endirməliyik. Yəni, əməliyyat vasitəsilə o xəyalar aşağı indirilib, xəyanın inkişafına
kömək göstərməliyik. Aydındır. Doktor, mən bir daha tamaşaçılarımızı xatırladım. Dəyərli izləyicilərimiz, ümumiyyətlə bütün növ uşaq uroloji xəstəliklərlə bağlı suallarınız varsa, həkim @xatiş Instagram səhifəmizə yaza bilərsiniz. Qonağımız Ankara Universitetinin tibb fakültəsini bitirmiş, Ankara Universitetində urologiya üzrə uzmanlıq təhsilini tamamlamış, hal-hazırda HB Güvən Klinikasında fəaliyyət göstərən uşaq urologiyası uzmanı doktor Pərviz Hacıyevdir. Doktor, kriptarxizmlə yanaşı bir də qasıq yırtığı da çox zaman yanaşı mı gedir, yoxsa onun necə müalicəsini həyata keçirirsiniz? Qasıq yırtığı da kriptarxizmlə bərabər görülə bilən bir problemdir. Qasıq yırtığında da cərrahi müalicə ilə ortadan qaldırırıq. Bunun da bir bantlarla və ya bir dərmanların müalicəsi yoxdur təəssüf ki, əgər qasıq yırtığı varsa və boğulma təhlükəsinə qarşı, ora girə biləcək hər hansı bir orqanın o yırtıqda boğulmaması üçün əməliyyat məsləhət görürük. Bunda bir gözləmə strategiyamız yoxdur. Yəni ki, qasıq yırtığı varsa, bəli, əməliyyat göstəricisi bizim üçün. Doktor, bir görüntümü istəyirəm yayımlansın, sonra biz mövzumuza yenə davam edəcəyik. Dəyərli izləyicilərimiz, buyurun izləyin. Sağlam yaşamaq hər kəsin haqqıdır. Sağlamlığınızı bizə etibar edin. HB Güvən Klinikası güvəncinizin təminatçısıdır. Peşəkar və məsuliyyətli tibbi personalla xidmətinizdə dayanmışıq. Şöbələrimiz tibbin ən son müasir avadanlıqları ilə təchiz olunub. Müayinə və müalicə metodlarımız qabaqcıl texnologiyalarla həyata keçirilir. HB Güvən Klinik. Sağlam gələcək bizimlə gələcək. Davam edir dəyərli izləyicilərimiz. Bir də xatırladım ki, qonağımız Ankara Universitetinin tibb fakültəsini bitirmiş və Ankara Universitetində urologiya üzrə uzmanlıq təhsili almış, hal-hazırda HB Güvən Klinikasında fəaliyyət göstərən uşaq urologiyası uzmanı doktor Pərviz Hacıyevdir. Doktor, bir də bizə ən çox gələn suallar uşaqlarda CD qaçırmalarla bağlıdır və çox zaman da təsirlər olsun ki, düzgün ixtisas həkimlərinə getmirlər, yanlış həkimlərə gedirlər, özünüz yaxşı bilirsiniz. Mən istəyərdim buna bir aydınlıq gətirərdiniz və ilk əvvəl əlbəttə ki, bu işin mütəxəssisi məhz uşaq urologiyası uzmanıdır, məhz sizlər məşğul olursunuz bununla. Çünki bu çox önəmlidir, istəyərdim bu haqda bir məlumat verərdiniz. Həm gecə CD qaçırmaları, gündüz CD qaçırmaları. Biz CD qaçırması deyəndə biz ağlımızda çox geniş bir sahədir bizim üçün. Amma biz uşağa yanaşanda onun yaşına və qaçırma şəklinə baxırıq əvvəlcə. Mən qısaca gecə CD qaçırmasına toxunacağım öncə. Gecə CD qaçıran uşaqlar əgər 5 yaşından böyükdürsə, artıq biz buna müalicə yönəlirik. Çünki bu 5 yaşından böyük uşaqlarda 15%-ində, yəni ki, 15-20%-ində CD qaçırmaları görülə bilər. Gecə CD yatanda qaçırmaları görülə bilər. Və bu CD qaçırmaları öz-özünün düzəlmək eğilimindədir. Yəni ki, hər il bu CD qaçıran uşaqların 15%-də düzəlir. Öz-özünün düzəlir. Amma bu düzəlmə müddətinə qədər uşaq və ailə stres yaşayır. Gecə, hər gecə yataq ıslanır. Uşağın gündüzü də təsirlənmiş olur. Çünki gecə rahat yata bilməyib uşaq. Yəni ki, evdə bəzən uşağa psixoloji olaraq təsir göstərilir. Bəli. Amma bu uşağın əlində olan bir şey deyil. Yəni ki, bu CD qaçırma bir psixoloji problem də deyil. Bu CD qaçırması CD kisəsinin tutumu ilə əlaqəli bir şeydir. O CD kisəsinin tərbiyə alınmasının tamamlanmamasına bağlıdır. Eyni zamanda CD qaçırması da bilirik ki, uşaq gecə rahat oyana bilməyən, yəni ki, səhərlərdə çətin oyanan uşaqlarda daha çox görülür. Uşaq oyanmır, yəni ki, yanında səs də olsa, CD də qaçırsa, oyana bilmir. Bu da belə bir şeydir ki, CD kisəsi dolur və uşağı uyandırmaya çalışır. Uşaq da oyana bilmir və altına qaçırır. Bu səbəblə bizim verəcəyimiz məsləhətlər elədir ki, çox asan və çox sadə məsləhətlər belə uşağın CD qaçırmasının qarşısını ala biləcək məsləhətlər olur. Bu, gündüz düzgün işəmək ilə əlaqəli məsləhətlər olur, gecə mayənin azaldılması ilə əlaqəli olur, gecə axşam yiyəcəklərin duzsuz olması, çox şirin olmaması uşağı susamasını azaldacaq və gecə su istehsalını, yəni ki, su istifadəsini azaldacaq. Az istifadə olunan su da istehsal azalacaq və uşağın qaçırma ehtimalı azalacaq. Səbəb belə olduqda, yəni bu məsləhət... Bəli, əgər uşağın CD qaçırması çox maya qəbulunə bağlıdırsa, onu belə qarşısına alırıq. Əgər bu CD qaçırmasının səbəbi gecə orqanik bir problemə bağlı deyilsə, yəni ki, misal üçün uşağın gecə CD istehsalı çoxdursa, ona yanaşmamız biraz daha fərqli olur. Normal hallarda bəzi bədəndə bir hormon var ki, gecə o hormon yüksəlir və gecə CD qaçırmamız azalır. Amma uşaqlarda bəzən bu hormon yüksəlmir.
Əgər bizim bu məsləhətlərimizə baxmayaraq uşaq qaçırmaya davam edirsə, onda biz bu analoqlardan istifadə edirik, bu hormonal analoqlardan. Bəzi hallarda silik səsinin istəmsiz aktivitəsi olur. Yəni ki, aşırı çox aktiv silik səsi olur. Hiperaktiv silik səsi daha doğrusu. Onda da müalicə edilməsi daha fərqlidir. Onda o hiperaktivitənin azalacaq müalicələr veririk. Yəni ki, hər uşağın, hər qaçıran sidik uşağın yanaşmamız biraz fərqlidir. Altda yatan səbəbə görə. Bəzən uşaqlar gündüz də qaçırır və gündüz qaçıran və ya daim qaçıran uşaqlarda hər hansı bir anatomik problem də ola bilər. Yəni ki, inkişaf qüsuru da ola bilər və ya nevroloji bir problem ola bilər. Yəni gündüz qaçırma, gecə sidik qaçırmalar fərqli, altda yatan fərqli səbəblər ola bilər. Əlbəttə ki, eyni zaman eyni səbəbə də səbəb ola bilər. Yəni ki, hər iki bir xəstəlik həm gecə, həm gündüzə də qaçırmasına səbəb ola bilər. Sadəcə gecə qaçırmasına və ya sadəcə gündüz qaçırmasına səbəb ola bilən müxtəlif xəstəliklər var. Bu səbəblə sidik qaçıran uşaqlara öncə onu ayırırıq. Yəni ki, bu sadə gecə qaçırmasıdırmı, yoxsa altında yatan başqa bir səbəb varmı? Sadə gecə qaçırmasının müalicəsi də sadədir əlbəttə ki, amma altda yatan bir problemin gözdən qaçmaması üçün onu müayinə edirik öncə. Bizə də çünki suallar çox yazırlar, hətta 10 yaş, 15 yaş yenə də gecə sidik qaçırmaları olur. Düzgün, yenə də qeyd eləyək ki, düzgün mütəxəssisə müraciət çox vacibdir bu zaman. Doktor, bir sualımızı istəyirəm səsləndirim. Deməli, uşağın bir yumurtasında testlərdə hidrosel, birində isə kist rast gəlinib. Ultrasəs müayinəsində təxminən bir ay bundan əvvəl gözlə baxılanda, yəni, kist olması hiss olunurdu. Amma hal-hazırda heç nə hiss olmur. Yəni, bu öz-özünə keçib gedə bilərmi? Əlbəttə ki. Bu, biz hidrosele də, yəni ki, su qricası da deyilir ona, su hidrosele də öncə uşağı gözləyirik. Əgər bir yırtıq yoxdursa, qasıq yırtıqı yoxdursa, gözləyirik. 2 yaşına qədər bu hidrosel öz-özünə sovrula bilər. Əgər sovrulmursa, əgər bu genişləmə davam edirsə, onu da əməliyyət edirik ancaq. 2 yaşında kiçik kistalar da görülə bilər, onlar da sovrula bilər. Onların da müşahidə altına saxlayırıq. Amma artıq 2 yaşından sonra o hidrosellər böyükdürsə və uzun müddət davam edirsə, artıq onun əməliyyatla müalicə edirik. Çünki onun başqa müalicəsi də yoxdur. 2 yaşına qədər gözləmək hidrosellərin dərəcəsindən də asılı ola bilərmi? Şübhəsiz. Əgər yüksək təzyiqli bir hidrosell edirsə, onu çox gözləmirik. O xəyanın verəcəyi zərərə görə çox gözləmək yanaşmırıq. Amma kiçik bir hidrosell isə, getdikcə azalan bir hidrosell isə, onu gözləyə bilərik biraz daha. Çünki öz-özünə bağlanma potensialı yüksək olan bir xəstəlikdir. Elə hidrosell ilə bağlı bir sualımız da var. Qeyd edirik, hərdən görsənir, hərdən yox. Əgər uşaq ağlayırsa, ağlayanda, gücənəndə bu artırsa, bu hidrosell var deməkdir. Yəni, qarın içi təzyiqin artması ilə o maya, qarın içindəki maya xayaya yığılır. Hidrosell belə əmələ gəlir. Bu zamanla aradakı pərdə bağlanaraq o hidrosel ortadan qalxır. Amma əgər o pərdə bağlanmayıbsa və uşaq hər ağladığında, hər gücənində o artırsa, o hidrosel davam edir deməkdir. Yəni ki, 2 yaşında keçibsə uşaq, 2 yaşında keçibsə artıq, onda əməliyyata göstəricilikdir. Doktor, hipospadias el arasında peyğəmbər sünnəti deyirlər. Onun haqqında istəyərdim, vaxtımız az qalır, biraz da vaxtda məlumat verərdiniz. Hipospadia silik kanalının inkişaf qüsurdəsində. Yəni ki, cinsiyyət üzvünün ucunda açılması gərəkən sidik kanalı inkişafdan geri qalır və daha alt hissələrdə açılır. Buna dediyiniz kimi Peyğəmbər sünnəti deyilir. Peyğəmbər sünnətinin denilməsinin səbəbi də bu uşaqlarda eyni zamanda sünnət dərisinin qüsuru olur. Sünnət dərisi cinsiyyət üzvünün ön hissəsində olur, arxa hissəsində olur, ön hissəsində olmur. Bu səbəblə deyilir ki, yarım sünnətli olub ya da Peyğəmbər sünnətli deyilir. Bu nadə oradan gəlir. Amma bu hipospadiyalarda üçüncü bir problem daha olur ki, yəni ki, sidik kanalı həm uçda deyil, həm sünnət dərisinin inkişaf qüsuru var. Üçüncü də və ciddi olaraq algıladığımız problemlərdən bir dənəsi də cinsiyyət üzvündə əyriliyi olur. Bu da hipospadiyanın dərəcəsindən asılı olan bir problemdir ki, gələcəkdə uşağın böyüdükdən sonra ciddi problemlərə səbəb ola bilər. Yəni, nə vaxt əməliyyat olunmalıdır? Hipospadiya əməliyyat yanaşmamız. Çalışırıq ki, uşaq özünü tanımadan, pampersdən daha çıxmadan, yəni ki, alt bezindən daha çıxmadan. 2 yaşına qədər? Bəli, 2 yaşına qədər gözləyə bilir. Yəni, 2 yaşına qədər əməliyyatlə problemi ortadan qaldırmaya məqsəd daşıyırıq ki, uşaq artıq alt bezindən qurtulanda bu silin ələ gəli problemlər üzləşməsin. Yəni, özünü tanıyanda cinsiyyət üzvü artıq normal sünnətli cinsiyyət üzvünə oxşasın.
Bu səbəblə 6 ilə 18 ay arası ya da 2 yaş arasını əməliyyatı tövsiyə edirik. Doktor, vaxtımız bitdi, qeyd elədilər. Mən çox təşəkkür edirəm gəldiniz, çox faydalı bir proqram oldu. Yəni, uğurlar arzu edirik sizə işlərinizdə, yenə gözləyəcəyik. Çox sağ olun. Siz sağ olun. Dəyərli izləyicilərimiz, bir daha xatırladım ki, qonağımız Ankara Universitetinin tibb fakültəsini bitirmiş, Ankara Universitetində urologiya üzrə uzmanlıq təhsilini tamamlamış, uşaq urologiyası uzmanı, hal-hazırda İçbi Güvən Klinikasında fəaliyyət göstərən uşaq urologiyası uzmanı Dr. Pərviz Hacıyev idi. Sonda bizim proqramımıza göstərdiyi təşkilatı dəstəyə görə Medex tibb şirkətinə təşəkkürümü bildirmək istəyirəm. Tibbi, kosmetoloji, laborator və sanator kurort avadanlıqlarının satışını, quraşdırılmasını, texniki servisini, o cümlədən tibbi sərf məlzəmələrinin satışını həyata keçirən Medex MMC-yə dərin təşəkkürümüzü bildiririk. Mən də hər gün bir-birindən gözəl geyimlər mənə təqdim edən X-Lady mağazasına təşəkkürümü bildirirəm. Sizin nəsə dəyərli izləyicilərimiz bugün də sağollaşıram. İnşallah yeni maraqlı mövzularla qarşınızda olacaq. Sağ olun, salamat qalın. Həkim işini canlı olaraq izləyə bilməmisinizsə, sizə maraqlı olan hansısa məlumatları qaçırmışsınızsa, heç narahat olmayın. Xəzər Media YouTube kanalına abunə olun, həkim işini rahat-rahat izləyin.